Salam dostlar. Bu gün sizi mağazamızın yeni ünvanı ilə tanış eləmək istəyirik. Bura Abşeron Ticarət Mərkəzinin təzə açılmış hissəsidir. Mağazamızın ünvanı isə Prestij Bakı, korpus 48, mağaza 9-da yerləşir. Burada Samirə heykəli yoxlayır, mağazamızın qabağına gələcək deyə yoxlayır görək necədir, bizə yararlıdır yoxsa yox. Səhifəsində çəhrayı maşın kəşfiyyata düşdüyünə görə dedi ki, bu çəhrayı maşından da şəklim olmalıdır. Özünü öldürürdü day. Hələ bir yetinmədi, dedi ki, qoy maşının içində də çıxım, sonra gördü boyu çata bilmir. Hələ bununla da yetinmədi, dedi ki, qoy heykəli də dartım, durğuzum, heykəlin yerində mən oturum. Nəsə ona da gücü çatmadı. Burada da Abşerona olan sevgimizi göstəririk. Təzə yeri çox bəyənmişik. Samirə Şirinlərlə şəkil çəkdirəcəkdi, bir də gördük ki, Şirinlərin hamısını bir yerə yığıblar. Burada da qərara gəldik ki, heykəllərlə şəkil çəkdirək. Pünhanə qaçdı bunların üstünə. Deyir, bunların adını bilmirəm, heç özlərinə də oxşamır. Başlayır əllərindən tutub Selenanı çağırmağa. Burada da dözmür, paltarlarına, hər şeyinə baxır. Samirə gəlir buradakı dostun arasına girir. Samirə ki dostun arasına girmək olmaz deyir. Dəst geymişik, gəlir canavarın qoluna girir. Burada da mən özümü göstərirəm. Bunlarla bir yerdə şəkilim olsun. Sonra burada qəşəng bir dənə tısbağa tapdıq. Əllərində də qılıncı. Pünhanə ilə qəşəng şəkildə çəkdirdi. Sonra gəldik bu ayının yanına. Ay da çox şirin idi, həm də çox böyük idi. Gəlib siz də burada şəkil çəkdirə bilərsiniz. Sonra mən də yaxınlaşdım. Dedi, görəsən güclü külək bunları aşırdar. Sonra gördü, yox, materialı çox sərtdir, möhkəmdir. Nəhayət ki, gəldik, çatdıq bizim gözəl mağazamızın qarşısına. Bizim mağazanın qabağında həmişə belə maşın görə bilərsiniz. Muraz bəy həmişə çöldə maşın çəkir, yenə maşın çəkirdi. Burada da Samirə Muraz bəyi çəkir. Mən də Samirəni çəkirəm. Burada Muraz bəy bizə dedi ki, elə çəkin ki, xəyallarım da düşsün. Bura bizim gözəl mağazamızın qarşısıdır. Uşaq üçün əyləncə mərkəzi olacaq. Mağazamızın ünvanı Prestij Bakı 48, mağaza 7, 8, 9. Hər birinizi mağazamızda gözləyirik. Mağazamızda uşaqlar üçün bir çox məhsullar mövcuddur. Məhsullarımızı həm nağd, həm kreditlə, həm də bir kartla hissəli ödənişlə əldə edə bilərsiniz. Əlavə olaraq da rayonlara, mərkəzə qədər çatdırılma xidmətimiz mövcuddur. Mağaza açılışına özəl olaraq Part 2-də görüşərik.